Ben Tatı Settar, fotoğrafım. Ben Meral Bayram, fotoğrafım. Okay. Böyle diyeyim de fotoğrafyayla aslında tanışlarım ve meşguliyetim çok uzun zaman değil aslında. Aslında Balcı olan da ressamlıkla meşgul olurdum. Sonra bu faaliyeti değerlendirmeli oldum. Çünkü ailem o kadar da incesanat sahesinde meşgul olan bir aile değil ve taraftar olan bir aile değiller. Ama ki hatta yani mektep dövürlerinde 5. 6. sınıflarda okuyanda bile daima elimde kamera olurdu. Nasıl çekirdim, video olsun, foto olsun, bu hiçbir fark gelmirdi benim için. Sadece yakin ki bu onların görmek istedikleri bir meşguliyet olmuyordu yani. Bunu ben de inkişaf ettirmek isteği de görmedikleri için. Aslında ben iktisatçıyım. Hatta fakültem mezun olmuşum iktisadiyat üzere. Bunu necə eləmişim, heç bir fikrim yoxdur. Çünkü üniversitede okuyanda böyle fotolar çekirdim, videolar çekirdim. Hatta ben bir müəllimim vardı, həmişə deyirdi ki, sənə baxanda mən nədənsə deyir, bütün incəsənət adamları gözümün qabağına gəlir. Geyim tərzim belə bizim qrup uşaqlarından daha çox Sadi ve fərqlənirdi. resmi. İqtisadi ve resmi onlar giyinirdiler. Mən daha Ya çox belə onu freak deyirdiler belki, sən belə şey. Deyirlər, Amerikan kinolarındakı şeylere oxşursan turistler kimi deyirdiler. giyinir Aynen, sen. aynen. Ama ki bu beni hiç vaxt narahat eləmiyibdi. Yani ki böyle şey olmak onlar arasında böyle bir növəsində bu şey de geri kalırsın. Çünkü onlarla söhbət eləmək mövzun olmur. Sənin grup yoldaşlarındır ya da sənin sinif yoldaşlarındır. Ama ki eyni zamanda da bir növ daha da özünü inkişaf etdirmek için büyük bir şey üstünlüğe çevrilir bu ki çünkü onlar bunu bilmirlər. Sənə yaxın açıb nəsə soruşurlar ki, bu fotonu çəksək belə buradan səncə necə olar? Sən sırası dominanta çevrilirsən həmin mövzudakı. Okey, gəlin izah edeyim de. Ona görə bir əvvəllər düşünürdüm ki, bu pisdir. Çünkü onlarla digər mövzularda danışa bilmirəm. Ama sonra başa düşdüm ki, mənim böyük bir üstünlüyüm var. Hansı ki, onlar bu haqda danışa bilmirlər. Ama mən onlara hətta dərs kimi keçə bilirəm bunu. Mən xoşuma gəlirdi bunu eləmək. Bu adi hətta yəni, telefonla çəkilən bir foto belə forması olsa belə. Sən necə başlamışsın? Eyni rəssamlıq söhbətindən başladı. Kurs sonra bilmirəm, neyse devam eləmədim. Sonra bizdə universitet vaxtı bir grup yoldaşım var idi. Plyonka ilə şəkillər çəkirdi. İlk onu da gördüm. Mən də diqqətimi şey, fotoğrafiyanın digital tərəfi ilə tanış idi, amma analog tərəf daha elə bil. Çünki elə olurdu ki, fotonun görüntü olaraq da sən əlavə bir işləmirsən və yaxud fotonun dərinliyi digitaldan fərqli idi. Bu daha çox mənim elə bir diqqətimi çəkdi. Eyni ssenari ilə getdim mən də fotokamera aldım, sonra plyonka aldım və hansısa tərzi formalaşdırdım. Çünki davamlı sosial mediadan, ümumiyyətlə internetdən, ətrafımızdakı insanlarda nəyəsə davamlı baxırsan, bu hansısa bir fotoda və yaxud hansısa bir hekayədə, hansısa bir hadisədə olmur da, fikrin və yaxud zövqün formalaşması, min dənə şeyə baxıb bir dənə zövqü formalaşdıra bilərsən. Elə davamlı başladı və bəzən ama olur ki, özünü kimlərləsə müqayisə yox. Elə bil ki, məsələn, mən həkiməm və hansısa xəstəxanada işləyirəm və orada yüzlərlə həkim var, sənin kolleqaların olur. Amma fotoqrafiya elədir ki, kadr azlığı mı deyim, kadr çox səninlə eyni işi məşğul olan insanlar azdır deyə istər-istəməz öz ölkəndə özünü inkişaf elətdirməyin biraz ləngiyir. Mütləqdir ki, sən sosial media və yaxud digər online platformalarda Rəqabət nəzərdə tutursan. Ümumiyyətlə, təxmin elə bir şey. İqtisadiyyatda belə bir şey var ki, rəqabət inkişafa gətirir çıxardır da. Yəni o ki, heç, o sən özəlində. mənim Amma aramda ki, şey olmasın. məsələn, bu tək fotoqrafiyada yox, digər incəsənət sahələrində də var ki, hansı, mən belə müşahidə edirəm ki, rəssamlıq elədir ki, okey, orada müəyyən qədər rəssamlar var və bunun inkişaf proseduru artıq bir neçə əsərə gətirib çıxardır ki, hansı məktəblər formalaşıb, hansı insanlar özünü təsdiq edir. Amma fotoqrafiya elə bir konkret sahə olmuyor ki, Azərbaycanda insanlar, nə bilim, hələ də təhsili mən bildiyim qədər dövlət səviyyəsində yoxdur, ümumiyyətlə yoxdur. Ona görə mən düşünürəm ki, kimsə hardasa hansı fotoaparatı görüb tanış olandan sonra məşğuliyyətə çevirə bilər. Və əslində kadr azlığı da bəlkə də buna görədir. Bir neçə səbəbi var, amma əsas səbəblərdən biri budur ki, sən sırf təhsil tərəfdən məşğul olmursan, hansısa həvəskar kimi məşğul olursan və hansısa şansa görə özünü inkişaf elətdirə bilərsən, çünki sənin əhatən, insanlar onu formalaşdırır, sən onu belə deyim də, nə qədər az insan varsa rəqabət o qədər az və o qədər az inkişafa gətirib çıxardır bu. Mütləqdir ki, sən başqa tərəflərdə özünü yoxlayıb sınayasan.
Amma məndə hərdən elə olur ki, bir çox fotoqrafların işinə baxdıqca çaşıram. Yeah. Çünki bunu da çəkmək istəyirəm, onu da çəkmək istəyirəm, belə də yoxlayım özümü deyəcə, ya belə iğrenç bir xaos ortaya çıxır. Hmm. Sonra başa düşürəm ki, hərdən bəzi fotolara baxıram ki, istər-istəməz necəsə təqlid eləmişəm. O fotoları ümumiyyətlə silməyə başlayıram. Kimlərəsə baxmayanda özümü düşünməyimə daha çox kömək edir. Ki, mən nə çəkə bilərəm ki, heç kəsə oxşamasın, orijinal olsun o fotolar. Ona görə yəni... Amma məncə bu biraz imkansızdır, çünki istərsəniz təsirlənirsən də hansısa fotoqraf, hansısa hekayədən. Okey, mən təsirlənmək, okey, bu çox yaxşıdır. Hətta yəni sən kitab oxuyub oradakı personajdan təsirlənib şey eləyə bilərsən, hətta bir proyekt ortaya gətirə bilərsən. O, misal üçün sənin proyektin vardı Red Ribbon. Orada nədən təsirlənmişdin? Heç bir fotoqrafın təsiri yox idi orada. Yəni. Eynən də səmənəyə baxıb təsirlənmişdin. Ona görə deyirəm ki, yəni səmənənin üstündə orada... qırmızı lent var idi. Və təsəvvür edirəm ki, bu niyə burdadır da başa. Ümumiyyətlə qırmızı lent hər yerdə var. Araşdırdım əslində. Çox da belə araşdırmadım, oxudum insanlardan sənlə bir yerdə. Hı. Keçdim və gördüm ki, əslində xüsusi belə bir məna yoxdur. İnsanlar hansı mənanı yükləyir və bunu əsrlərdir davam elətdirirlər və əslində bu yaxşıdır. İnsanlar nə isə... Yox, mən pis demirəm, pisdir. Ümumiyyətlə, fikrim də əslində bu mövzudan neytral idi. Sadəcə araşdırma məqsədi idi ki, bu niyə var və insanlar bunu niyə istifadə edir. Hə, məsələn, bayaq yenə kadr azılı söhbətinə qayıtmaq istəyirəm. Çünki fotoqrafiya ilə individual məşğul olan insanlar da var, amma başqa bir toplum, qurumlar da var. Mən bildiyim qədəri ilə Azərbaycanlar Fotoqraf Birliyi, Azərbaycan Fotoqraflar Birliyi. Aha. Onların məsələn müsabiqələrini görürəm, hələ də deyəndə ki, elə bir kontekst yaradıblar və oradan ümumiyyətlə çıxılmır da. Modern o dünya rəssamlığını, dünya artistlərinin getdiyi trendlərlə və yaxud onların, mən demirəm də kopyalayaq. Yəni dünyanın bir trendi var və sən onu əslində ayaq uydurmaz. Tutturdunsa alınır. Çünki insanların beyni artıq əvvəl 10 il, 15 il əvvəldə deyil, daha modern bir vaxtdadır da. Bizdə məsələn gördüm müsabiqənin adı belə idi, Azərbaycanın tarixi abidələrinin ağ-qara fotosunun müsabiqəsi. Yəni hər il eyni səhifədə, hər il eyni səhifədə Azərbaycan tarixi mədəniyyət abidələrinin udana məktub verirlər. Belə bir şeylər olur orada. Təxmini udana bilmirəm nə verirlər, amma əsas odur ki, mövzu biraz mövzunun, əslində mövzu da qıtlığıdır, nəinki kadr qıtlığı, mövzunun da qıtlığı. Mən də məncə fotoqrafa mövzu vermək. Hansısa sən istiqaməti göstərə bilərsən. Aha. Ki, məsələn, Tbilisi Fotoqrafiya Multimedia Müzeyi necə vermişdi istiqaməti? Sahəni verir, mövzunu özünü insanlarla bağlı, o insanlar etnik azınlıqlarla bağlı və yaxud hansısa problemlərlə bağlı işıqlandıra bilərsən. Nəinki gedib qız qalasını dörd tərəfdən çəkmək. Və nə qədər yəni qız qalsını daha kreativ çəkə bilərsən də, yəni qız qalsın. Bəlkə də çox kreativ çəkə bilərsən, amma bu dəqiqə lazım deyil də. Sən daha fokuslana biləcəyin mövzular ən qədərdə, amma hansısa qıtlanmış, balacalaşdırılmış mövzular. O qədər səsal mövzular, o qədər hətta yəni ki, çox rəngarəng bir əslində ölkəmiz var da. Yəni hər gəlib gedən, hər ölkəmizə təsir eləyənin belə deyim də, bir neçə mentalitetin hətta birləşməsi var bir dənə balaca ölkədə. Azərbaycan tarixinin keçmə-keçli yolları formalaşdırılan tarixin, okey. Deməli və bu balaca ölkədə mentalitetin nə qədər növləri var. Adicə bu özü bir mövzudur da. Yəni 100%. Hər şeydən mövzu çıxartmaq olmaz. Deməli məndə də niyə hələ də düzləşmişik demək olar idi fokus ki qırmızılən. Və əslində çox maraqlı şeylər çıxır da, yəni düşündüyücə ki, fikirləşəndə bizim ölkədə nələr var. Adicə bu qırmızı lent məsələsi, sən gedirsən o şeyə də, yəni niyə var, nə üçün var, sən özünü oxursan, öyrənirsən, özün fotolarından öyrədirsən hətta. Çəkdiyin məkanda da hansısa çətinliklər olur. Çünki ümumiyyətlə, nəyə ki, fotoqrafiyada Azərbaycanda qadın obrazı biraz hansısa bir mənalı qəbul olunmur da, hansısa stereotiplər yüklənib, min illərdir qadının hansısa obrazı var ki, sırf bu peşələrdə olmalıdır, burada olmalıdır, orada olmalıdır, qadın bunu etməlidir, bunu etməməlidir. Səni, nəyə ki qadın fotoqraf, məcə ümumiyyətlə kişi fotoqrafda gedib sənədi nəsə çəksə, ona anlaşılmaz gözdən baxırlar. Bəlkə də bu çox təbiidir, bəlkə də normaldır, çünki heç vaxt fotoqraf... Fotoqrafı yalnız bir hissəsini çevirəndə ləzzət alırsan ondan. O çətinlik belə haradasa. Mənim xoşuma gəlir şəxsən gördüyüm işdə belə çətinlik. Onların aləmindəki fotoqraf bəyənə gəlir. Çəkdi, xüsusi peşəsi var da, toyu çəkən fotoqraf. Amma ki, sən bunu tamam fərqli kontekst edəndə başa düşünmürsən və hətta səndən soruşurlar ki, sən ümumiyyətlə nə ilə məşğulsan, sən nə edirsən. Üstə gəlsən, qadın olanda bu suallar ümumiyyətlə artır. Çətinlik tərəfi mən deyərdim budur. Nəinki,
Amma mənə bu maraqlı gəlir. Hətta bu həqiqətən o ümumi prosesin, o çətinlik belə, bu ümumi incəsənət prosesinin bizim gördüyümüz fotoqrafiya fəaliyyətinin bir hissəsinə çevrilirdi yəni. Məsəl üçün onu yaşamasaydım bir dəqiqə bunu danışa bilməyəcəydim. Əksinə ona şey kimi baxmalısan. Məncə onu yaşamasaydım bir dəqiqə bunu danışmayıb daha maraqlı şey danışa bilərdim. Nə məsələn? Daha yaxşı təcrübə olardı. Düz təcrübəm pis yaxşı olmur, təcrübə təcrübədir. Sən bunu şey kimi də bir növ öyrədirsən də həm də bundan sonraki misal üçün fotoqraflar buna baxıb şey eləyə bilərlər ki, okay, bunu necə həll elədin orada? Necə oldu ki, insanlar sənə necə dedilər ki, gəl çək. Çox da belə şey baxmırdım da, siz bilmirsiniz mən bunu edirəm. Yox, əslində dil tapmağa çalışırsan, izah edirsən. Öz işimi başa salırdım ki, bu nə bilim Gürcüstan və hansı ölkədə təqdim olunur. Bu bunun üçün onun üçün və baxa başa düşürsən gəlsin də insanlar başa düşür. Bəlkə də hansısa nöqtədə izah etmək lazımdır. Üstünlükdür də. Yes, hansısa nöqtədə izah etmək lazımdır. Nəyə ki gülmək, nəyə ki başa düşülməməzlik. Çünki biz Qusardaydı da, Qusarda Qubada. Qubada çəkəndə oradakı insanlar əvvəl çox belə heç vaxtı qarşılaşmadığım bir şeylə qarşılaşanda olan instik olur. Yəni ilk təəccüb. Nədir o elə? Nə baş verir? Ondan sonra yəni izah edəndən sonra o qədər də o vətəfaq sifət olmur. Hətta sənə çox yaxşı da kömək edirlər. Bütün kəndi gəzdirirlər. Ən yaxşı fotoğrafı çəkə bilərsən. Burada bir sənə kadrlar çıxar falan. Ən sevdiyim də odur. Yəni fotoqrafiyadan başa çıxmır. Harasa gedirsən misal üçün Azərbaycan rayonlarına, kəndlərinə falan. Sənin əlində kamera görürlər və sevinirlər. Kamerası olan adamlar var. İnsanlar sırası özlərində city guide moduna girirlər. Sənə misal üçün, qəsəb bura aparım, burada falan, nə bilim, meşə var, burada falan meçidi var. Sən də düşürsən arxalarına ki, okey də, sən bilirsən buranın nəbzini və özünü onlara verirsən. Çox qəşəng belə ümumi bir şeyə düşür. Təbii ki, kommunikasiya tamamilə fərqli insanlar. Keçən bir dostum mənə soruşur ki, insanlar ümumiyyətlə, son baş verən hadisələrdə nəyə görə bu qədər problem çıxırdı? Mən özüm üçün təhlil edim ki, əslində kommunikasiya problemi var. Qarşı tərəf nə istədiyini olduğu kimi çatdırmır. Digər tərəf ümumiyyətlə onu anlamır. Çox qəribə bir xaos baş verir. Kommunikasiya nəinki cəmiyyətdə, ümumiyyətlə sənətdə də kommunikasiyanı düzgün yaradanda, məsələn, mən küçədə bir qadın görürəm, onu çəkmək istəyirəm, icazəsiz çəkirəmsə, əlbəttə ki, o mənim nə etdiyimi tutmur, bəlkə də düşünür ki, mən agentəm, onun fotosunu alasa verirəm. Amma sən onunla yaxınlaşıb, hansısa ünsiyyətdə olsan, hansısa özünü təqdim etsən, işlərindən danırsan, o özü sənə bəlkə də təklif eləyə bilər ki, okey, mənim də çəkim çəkə bilərsən. Belə məndə çox olur. Qadınlarla yox, amma kişilərlə daha çox olur. Yox, sadəcə bir misal idi. Daydaylarla. Ki, uşaq da ola bilər, fərqi yoxdur. Və təbii ki, istəmirsə də çəkmirsən. Hətta bizdə qadın fotoqraflarda yox, amma kişi fotoqraflarda belə bir şikayət etmişəm. Məsəl üçün, street fotoqrafiya çəkirlər, küçə fotoqrafiyası və bundan narazı olan insanlar var. Yəni, bariz görür ki, onun fotosunu çəkirlər və sadəcə yaxınlaşır ki, abalan inirsən, niyə fotomu çəkirsən? Və bununla başlayırlar ki, bu şəkildə mübarizə aparmağa. Yes, o çox haqlıdır və istəmir. Qabaqdakı adamı hətta şey tənqid edirlər. Bu tək Azərbaycanda deyil, dünyanın hər yerində. Sən kimsə çəksən, o itiraz bildirə bilər. Çox sakit ki, okay, mən istəmirəm. Təbiidir də, yəni, hətta mən belə fikirləşirəm ki, məni kimsə əsniyən yerdə çəksə, küçədə, okay, bəlkə də onda çox maraqlı bir kadr alınır. Bunu mən əsniyirəm, bax, ay, bala, niyə çəkirsən mən ki, belə bir düşünürəm. Hətta mən belə izah elədiyim olubdu. Peter'da Asqıran bir dayda şəkil çəkmişdim, Instagramda paylaşmışdım onu. Kişi bunu görüb yaxınlaşdı, izah elədim ki, gör nə krutoy şəkildir də bunda. Krutoy şəkildir. Kişi razılaşdı ki, okey də, hə, krutoydusa qalsın. Hə, krutoydusa qalsın. Və ona görə silmədi, yəni şəkil orada qaldı. Məncə, hətta qadın fotoqrafların üstünlüyü budur. Biz daha şirin dilinə, belə hətta bir növ belə şey... qadınlığımızın üstünlüklərini istifadə edib, insanlarla rahat kommunikasiya qurub, onları nəsə inandıra bilirik. Yəni, əlbəttə ki, buna bir gün yox, iki gün yox, beş il hətta yox. Daha çox zaman lazımdır ki, hansısa bir sosial fikir, mentallıq, yaranması, formalaşması üçün müəyyən bir zaman lazımdır. Biz bugün durub çox yaxşı belə gözəl təhlil, tənqid edə bilər ki, bilirsiniz, insanlar bizi başa düşmür. Amma digər tərəfinə baxmaq lazımdır ki, hansı bir tarixi prosesdən, hansı bir sosial sferadan çıxıbdır həmin insanlar. Yəni, bu çox normaldır. Biz ona görə elə fikirləşmirik ki, qloballaşan bir dünyanın artıq üzünə çevrilirsən, kommunikasiya qurursan xaricinə və görürsən ki, əslində bu kiçik bir dünyadır, başqa bir dünyada var. Amma o kiçik insanlar digər dünya ilə tanış deyirlər deyə düşünürlər ki, onların həqiqəti budur və sən onların gözündə artıq kiçik dünyasan əslində. Ona görə izah etmək, izah olmaq, çox rahat, sakit ünsiyyət qurub izah etmək lazımdır ki, nə baş verir. Və əlbəttə ki, sərt tənqidlə yox, bu
reallığı qəbul etmək lazımdır ki, müəyyən bir zaman lazımdır ki, insanlar formalaşsın. Məsələn, mən 2000-lərin uşaqlarına düzmə özüm də çox onlardan böyük deyiləm. Amma 2000-lərdən sonra da olan uşaqlara baxıram ki, məsələn, bizim tanışımız var, Aqaşqı, bilmirəm tanışım. Baxıram ki, onlar tamamilə yeni generation və o qədər onlara ümidliyəm. Çünki elə bir texnologiya, elə bir kommunikasiya dövründə doğulublar ki, onların bizdən də dünyanı rahat qəbul etməsi asanlaşıb və onlar öz üstlərində davamlı işləyirlər. Yəni 80-lər, 70-lərə baxanda onlar arasında çox böyük fərqi görmək olur və əslində məndə ümid yaradır ki, okey, artıq hansısa bir etapdayıq, nələrsə formalaşır və düz Aqaşqa oğlandır bu oğlan insanda. Neçə Aqaşqa? 19. Formalaşır və okey, biz bəlkə də bizim generation 80-90 kimindir. Bunun başlanğıcıdır. Hansı ki ona qədər mən düşünmürəm ciddi şəkildə ya professional fotoqrafiya ilə və digər incəsənət nümunələri ilə inkişaf edən, məşğul olan bunu inkişaf etdirən insanlar olub. Əslində bu biraz yaşıl ümid işığıdır ki, okey, var və bu prosedurdadır. Sizcə xatırlamağa çalışıram ki, 19-18, okey, hətta bəlkə biraz daha aşağı yaş qrupunda olub. Aqaşqa kimi incəsənətlə maraqlanan başqa kimisi xatırlamağa çalışıram. Ağlıma heç kəs gəlmir düzün desəm. Hətta mən öz qohumlarıma belə baxıram, hətta sən belə bax, xatırlamağa çalış içlərində. Məncə yox, amma yox, sən filmmaking kampda gəlməmişdin. Məsələn, biz yayda, filmmaking kampdaydıq, orada mən əslində elə bir təəssüratla getmişdim ki, ayda çox çətin olacaq da, yeni nəsil uşaqlar, bizdən balacadılar. Amma mən onlarla özümü müqayisə edim və gördüm ki, onlar çox yaxşıdırlar, inanılmaz yaxşıdırlar. Çünki o yaşda mən elə deyildim və ümumiyyətlə tamam necə deyim? Bunu mənə 30 yaşlı, hətta 30-a yaxınlaşan şeylər generation qrupu adamlardır ki, sən fizioloji 23 yaşın var, amma ki mən sənin yaşında belə deyildim. Onu deyə bilərəm ki, sən mənim yaşımda necə idin? Nə işlə məşğul ola bilərdin? Məsələn, mən 19 yaşında universitetə gedib evə gəlirdim. Çox asosial və düşünürdüm ki, həmişə dərslərimi oxuyum, qiymətli mal və heç bir şeylə məşğul olmaq o qədər də vacib deyil həyatda. Neçə yaşında? 19. 2-ci kursuydu da. Aha. Aqaşqaya baxıram. Böyle bir fark var aslında. Belki burada ailen de necəsə təsiri var. Bilmirəm, aileler fərqli ola bilir. Məsələn, Azərbaycanlı cəmiyyətdə belədir. Kimə sözünü təqdim edirsən və deyirsən ki, mən məsələn artistəm, rəssamam. Amma deyir ki, növbəti sualı olur ki, bəs realda nə ilə məşğulsan? Bunu peşə kimi artıq konkretləşdirməyiblər. Mən hətta deyirlər ki, sən bir iqtisadçı ol, amma ki, bu hobbidir də. Amma elə deyil də, sən rəssamsan. Bir Magnum fotoqrafı var idi, xatırlaya bilmirəm adını. Buna görə zəhləm gedir özümə, hər dəfə unuduram adları. O deyirdi ki, adı xatırlaya bilmirəm. O deyirdi ki, əgər sən incəsənətin hansı bir sahəsi ilə məşğulsansa və buna hobbi olaraq baxırsansa, deməli sən incəsənətin həmin sahəsində məşğul deyilsən əslində. Əlbəttə ki, məsələn, mən fotoqrafım, sən hobbi kimi futboldursa, mənim sənətim futbol deyil də, bu hobbi zətən o deməkdir, ilk peşədən kənar məşğul olacağın. Yəni ki, amma deyirsən ki, mən fotoqrafım, amma bu mənim hobbimdir. Yani. O zaman sən fotoqraf deyilsən, buna hobbi kimi baxırsansa, yəni sən ona hər zərrəciyi verməlisən, bütün vaxtı bu falan sərf eləməlisən, tənbəllik etməməlisən, yəni... Yəni, elə olur ki, otururam evdə, rahatlıqla yəni, şələkləmi yığıb, çıxıb deyə bilərəm ki, mən gedirəm foto çəkməyə və çıxıram, axşam qayıdıram. Bu mənə yaxşı təsir edir. Yəni, bu, başa düşürəm ki, və bunu evdəkilər iş kimi görmür də, əslində necə görəsən, yəni, aldı əlinə fotoaparatı, getdi street çəkməyə və deyir ki, bu mən peşəmdir, əslində onları da başa düşürəm də, ay sağ ol, yəni, əslində onları da başa düşmək olur da, yəni, okey də, düz deyir də. Yəni. Amma yenə deyirəm, kommunikasiya yaradanda, ünsiyyətdə olanda onlara hər dəfə izah eləyəndə, istər-istəməz yenə də zamanla formalaşır bu. Məsələn, mən 4 il əvvəl evdə desəydim ki, bilirsiniz, mən 15 gün hansı rayona gedirəm film çəkməyə, mənə prosta bu təəccüb olardı ki, gələsən, hara film, rayon, amma mən bunu elə bir formatda demək, izah eləmək lazım. Çünki valideyndir və hansısa bioloji narahatlıq hissinin içində olub, səni anlamaya bilərsən, başa düşməyə bilər. Amma sən işini normal bir kommunikasiya yaradıb, izah eləyəndə, okey, mən düşmürəm, öyle problem olsun. Amma əgər bu da alınmırsa, bilmirəm də, Allah köməyiniz olsun. Evdən qaçın. Evdən qaçın. Belə bir şey mənim mənfi cəhətimdə var ki, izah eləyə bilməm. Çünki hiss edərək edirsən deyəni. Yəni. Başa düşürsən ki, bu fotonu çəkməlisən və çəkirsən də. Amma gedib evdə anaba necə izah eləyəsən ki, niyə bu fotonu çəkmirsən də, haradasa. Yəni, o bunu başa düşməyə bilər. Amma ki, əsas o da göstərirsən, əsas o da o baxır, əsas o da ona nəsə izah eləməyə çalışırsan. Və bu onlar üçün böyük bir şeydir. Ailələr var, ümumiyyətlə sənə qulaq asmırlar. Həqiqətən qulaq asmırlar və öz, çünki beyin artıq şey formatında işləyir də. Onun dediyi hər şey səhvdir, onun dediyi hər şey səhvdir. Elə bir siqnal olur və ona görə yox, qəti yox. Onda da mən düşünürəm ki, bizdə çünki həmişə şeyi düşünürlər də, uşaqların fikri
valideynlərin fikri uşaqlardan daha şeydir, üstündür. Mən əvvəl şey xoşdurdum. Şəhərə çıxıb insanların portretlərini çəkmək. Bu çox əvvəl idi. İndi xoşlanmam. Deməli, eyni gündə iki dənə körpü uşaq çəkmişdim fotosunu. Amma necə olmuşdu? Biri Azərbaycanlı idi, biri Türk uşağı idi. Azərbaycanlı çəkən zaman yaxınlaşıb sonradan fərqinə vardım elə baş verən prosesin əslində. Çəkdiyim zaman o dedim ki, olarsın qızımızın fotosunu çəkeyim. Anası ha çək falan. Uşaq başladı mırıldanmağa ki, ana istəmirəm çəkdirmək falan filan. Mən yenə də çəkdim uşağın fotosunu, mırıldana. Üstündən bir neçə saat keçdi, türk bir uşaq qabağıma çıxdı və valideynə dedim ki, olarsın uşağımızın fotosunu çəkeyim. O dedi ki, bir dəqiqə gözlə, qızım istəyirsən sən fotomu çəksinlər. Fikrini alır uşağın, soruşur ki, istəyirsən sən fotomu çəksinlər. O birisi məcbur edir, ağlama şəkildə pis düşəsən, deyirəm sənə ağlama falan. Uşaq daha da ağlamağa gəlir, yalanan gülük, okey. Sən də çəkdin mənə. Məsələ orası nedir, 4-5 il bundan əvvəldi, bu dərəcə şeyə baxmırdım və bu okeydirəm. Dur da, ağlama da, mən də hələ şey eləyirəm ki, bir dənə normaldır şəklimi çəkim də, gözəl göçü uşaqsan. Amma sonra fərqinə vardım ki, o bir valideyn hətta uşağından soruşur ki, istəyirsən fotomu çəksin. Yəni ki, uşaq yox desə, valideynə mənə deyəcəkdi ki, yox çəkmə. Uşaq okey verir, yəni fotosunu çəkdim. Belə deyək də, okey. Sən sərgilənməyə xoşdursan belə şey üçün. Sərgimin olması məqsədim deyil, amma belə bir şey var da, bunun olması amma mənim üçün... özümü təsdiq olacaq ki, yəni ki, bu proses baş verirsə, əgər mənim işlərim sərgilərsə, ora bir müəyyən kütlə insanlar yığışıb, nəsə xoşlayıb və xoşlanmadıqlarını deyirlərsə, bu mənim haradasa işimin təsdiqi olacaq ki, gördüyüm iş boşa deyil də, haradasa yəni, insanlar gəldi, baxdı, bəyəndi və ya bəyənmədi, buradan necəsə bir şey çıxardırsan da, özü və dərs çıxardırsan, bəyənməklərindən də bəyənməməklərindən də. Amma bu mənim yəni ki, məqsədim deyil, gecə gündüz oturum fikirləşim ki, mən sərgi eləyəcəm, görəcəksiniz. Həbət və ki, hansı fotoğraf, hansı ilin, hansı ayında istəyər ki, onlayn birisi, onlayn yox, həm də offlayn sərgisi olsun. Okey, onlayn sərgilər bəlkə də indiki də şey düşdüyümüz vəziyyətə görə, bu pandemiya şəraitinə görə çox əla bir şeydir də. Amma mən yenə daha çox klassika adamıyam da, yəni ki, və həmişə aktual olduğu üçün klassika. Məncə, heç olmasa sərgilər həmişə canlı qalmalıdır, yəni canlı sərgilər olmalıdır. Nəyə görə? Çünki elə əsərlər olur ki, yəni hətta Mona Lisa-nı belə deyirlər ki, sən gedib canlı görəndə onda onu hiss eləyib başa düşə bilirsən. Desə, Mona Lisa şəkillərini internetdə açıb milyonlarla şəklini tapa bilərsən, milyonlarla GIF formasında, MEM formasında tapa bilərsən. Amma bir də həmən ki, əsərə canlı-canlı durub, yəni bu qədər məsafə ilə baxmaq varkən, onlayn sərgi self edirsən. Hətta yəni müasir incəsənətin bəzi əsərləri var ki, misal üçün Mark Rothko var, hansı ki, yəqin ki, mən o insanı heç vaxt başa düşməyəcəm də. Bəlkə də səhv şey eləyirəm. Amma bəlkə də onun əsərlərini canlı görsəm, mən o rənglərin necə təbiiliyini və estetikasını, o cizgiləri falan o vaxtda başa düşə bilərəm. Bəlkə deyirəm. Okay. Bəlkə də başa düşmərəm. Yəni, amma canlı sərginin onu nəzərdə tuturam ki, yəni sən... O nə deyə ki, dənə rəng vurur. Bir dəfə mən qayda demişdim ki, onu mən deyirəm. Demişlər ki, eləyə bilməsəm, o marka eləyib. Demişdim, okey, eləyə bilmərəm. Amma bəzi də bilərəm də. Ona görə məncə, yəni ki, okey, onlayn sərgilər olsun, amma... Sən istəyərdim mi, sənə sərgin olsun? Amma onlayn bax. Sən, okey, onlayn sərgim olur. Sərgin olsun, insanlar ona onlayn baxsın, yoxsa... Canlı, təbii ki, canlı. Sən çünki dedin canlı, okey. Hətta dursunlar, mənə orada sual versinlər, bu nədir, bu niyə belədir, falandır, falan. Belə, yəni, o daha çox şey. Siz burada nə demək istəyirsiniz? O sualı ümumiyyətlə döyərəm. Sualın özünü necə döyərlər bilmirəm, amma ki, döyərəm o sualı. Çünki bu bir sizinə oxşuyur. Bir növ balıqçı var, gedir balıq tutur. Mən ciddi deyildim, zarafat elədi. Yox, ümumiyyətlə bu sual belə bir şey. Çünki çox soruşurlar da rəssamlardan və ya fotoqraflardan. Aha, bu kinoda nə demək istəyirsiniz? Balıqçı var, gedir özünə uduçka alır, gedir qurt yığır, qarmaq alır, okey. Gedir balığı tutur, falan edir. Əziyyət çəkir, vaxtla gözləyir, ən qəşəng balığı tutur sən üçün, gətirir, qoyur qabağa, sən satır. Sən sonra ondan o balığı alanı demirsən ki, mən bu necə pişirim? Yəni, oca onu necə pişirəcəyin sənindir də, sənin məsuliyyətindir. Yəni, eynən, mən də o fotonu çəkmişəm, gözləmişəm, kadra şeyləmişəm, oturub komputurda hətta bəlkə də editləmişəm, nesə eləmişəm də o fotoya.
onu sərgiləmişəm. Yəni sən orada baxanda ucu məndən soruşmadı, burada nə demək istəmir. Bəlkə də yəni, nə hissedirsənsə onu da gör. Onu başa düş. Sən həqiqətən nə görmüsən və nə hiss çəkmək istəmirsənsə deməlisən. Artıq o başa düşmənin Mən öz başa düşdüyümü aşılamaq istəmirəm də, mən özü misal üçün, sən mən bir fotoma baxıb deyə bilərsən ki, tatı, mən burada bunu görürəm. Mən burada deyə bilərəm ki, yox, tatı, yox, mələk tatı neymiş. Mən orada onu demək istəməmişəm əslində. Bu sənin onda şeyvə girmiş oluram da, təxəyyül gücüvə əslində müdaxilə eləmiş oluram. Yəni, nə görürsənsə, nə hiss edirsənsə, onu da gör, ona da bax, yəni ona görə... bu sualı verməyim bir də. Bu şəkildə nə demək istəmişsiniz sual? Əslində, hər ikisinin olması yaxşı bir şey. Bəlkə də düzgün müqayisə deyil. Okey, mən haradasa paltar görürəm, bunu çox bəyənirəm. Mən bunu ki seçim ala bilərəm deyə gedib mağazada üstümdə yoxlayıb alıram və yaxud girib onlayn sifariş edirəm. Düz bu rəssamlığa, vizual sənətə heç bir bəlkə də ciddi müqayisəsi deyil. Amma ki, seçim hər dəfə insana verilməlidir və özün seçməlisən. Yəni, bu təbii bir prosedurdur da, amma mən nəyi seçərdim? Əlbəttə ki, mən də istəyərdim canlı baxım. Amma yox, mənim hansısa bir maddi, mənəvi, fiziki, hansısa bir yetərsizliyim varsa həmin real söhbətə, okey, onlayn baxaram. Yəni, bilmirəm, əslində də prioritetim əlbəttə ki, real baxmaqdır, amma o yoxdursa, onlayn ola bilər, niyə də yox. Mən düşünən bu getdikcə bəlkə də daha çox inkişaf edəcək və sən onlayn formatda dostlarımı görə bilərsən. Yaxşı deyil axı bu. Yəni, bilmirəm, nə deyirsinizsə deyin, məncə, virtual ümumiyyətlə qalmaq, virtual yaşamaq, bu axırda səni fetiş eləyəcək, virtual fetişə çevriləcək. Canlıdan artıq həzz ala bilməyəcəksən virtualdan aldığın qədər. Ona görə, yəni, adicə belə şey, mənasız bir misal verim də, sevgili ilə mesajlaşmaq var da. Bir var ki, yazırsan, səni qucaqlayıram, bir də var ki, həqiqətən qucaqlayırsan. Aradakı fərq yani yerlə göy qədərdir ona görə virtual, yəni virtual amma bu canlı qalmağı təmin etmək üçün yaxşı bir belə deyim vasitədir, amma bu heç vaxt canlını əvəz etməməlidir. Belə. Amma seçimdir, seçə bilərsən. Seç. Mənə fərq, bəzən soruşasan, fotoqrafsan, modelsən, yoxsa aktrisasan. Mən buradan bütün Azərbaycan cəmiyyətinə səslənmək istəyirəm ki, mənim ixtisasım kinokritikdir, amma məşğul olduğum sahə fotoqrafiyadır, amma dostlarım filmində də aktrisa kimi çəkilirəm, dostlarımın brendlərində də model kimi çəkilirəm. Yəni, bir insan mütləq ki, bir sahədə olmamalıdır, müxtəlif sahələrdə özünü Ruslarda belə bir söz var, творческий человек. Azərbaycanca deyim. İncəsənət adamı hər sahədə şeydir də, yəni... Əlbəttə ki. Artisti deyim, necə deyim, axır ki, hər sahədə olursan. Deyir olur ki, biz dostlarım var, onlarla musiqi qrupumuz var, yığışırıq, oxuyuruq, nəsə bəstəliyirik. Sənə gəlib soruşsam, fotoqrafçısan, musiqiçisən, mən səsin var, oxuyuram, görürəm, çəkirəm, deyir olur. Eynən, yəni. Belə, yəni məncə aydınlaşdı, bunu bir dəyişik. Sual verməyəcəyim mənə. Biz qadağa qoyuruq, bu sual da verməyəm. Amma fikirləşirəm bəzən, bəlkə aktrisa olum. Bəlkə... Qaza gəlir. Olur bəzən, düşünürsən ki, okey, bəlkə... Amma yox. Təbii ki, onlardan hansısa biri daha yaxşı alınır, elədiyimiz şeylərdə. Amma ki, mən hansısa biri daha yaxşı alınır deyənə qalan dördünü qırağa qoya bilmərəm də. Məşğul olmaq istəyirəm. Pis alınsa belə sənin ehtirasın hansındasa daha çoxdursa orada qalırsan da. Bəlkə də aktrisa kimi çox yaxşısan, fotoqraf kimi çox pissən, amma sən fotoqrafiyanı sevirsən və orada özünü saxlayırsan ki, okey, mən fotonu sevirəm. Sizin qarşıladığınız ən yaxşı üç rəssam adı. Rəssam ola bilər, fotoqraf, artist. Artist. Aha. Artist daha deyim də. Hətta fotoqrafiya təzə məşğul olmağa başlayan insanın belə necə çəkəcəyir bir şey, mənim diqqətimi cəzb eləyib, həmin adamda qalmağıma səbəb ola bilər. Ona görə hətta bəlkə də belə mənim üçün top olan hansısa bir fotoqrafın çəkdiyi fotoysa bir gün bu nədir, bu nə çəkmişsən deməyəmə səbəb ola bilər. Ona görə heç, bu sahədə belə əlinə tutub saxlayıb bu mənim üçün əsas rəssamdır demirəm. Yəni, nə xaricilərdir, nə Azərbaycanlarda. Platform olaraq okey, amma... Belə şəxs, fərd olaraq, şəxs olaraq belə heç kəsi... Çünki elə bir sahədir ki, hətta mən özüm belə, yəni bir gün belə düşə bilərəm də, yəni nəsə çəkə bilərəm, düşünərəm ki, okey, bu əladır falan paylaşıram, cəmat verir ki, bu nədir. Hətta mən bir dənə fotom vardı, necə məşhurlaşdı, o bilmirəm, Samakatda olan day-day fotosu, yəni necə oldu, məşhurlaşdı, yəni xatırlayırsam, qoca day-day Samakatda. Aha, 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 aha,
O fotonu prostere böyle çektim, prosta ile böyle koydum. Prosta fazla çektim. Ha, yani hakikaten orada hiçbir böyle şey, emek veya sevgi de yok oydu. Ama nece olduysa o foto meşhurlaştı. Ona göre yani bu hansısa bir şahsların adını çekmek ki bu benim için böyle top çıktı, yoktu öyle bir şey. Mesela düşündüm ki bizim müzakirəmiz yerli yani cəmiyyətlə bağlıydı. Hansı ki, hansı çətinliklər var, hansı kadrlar var və niyə azdı. Ona görə istəyərdim elə bizim cəmiyyətdən olsun. Çünki biz generationlardan danışdıq da bizim məsələn baxdığımız bizdən əvvəlki insanlardır və yəni, növbəti yeni generation düşünürəm ki onlarla tanış olmalıdır. Hansı ki bir community formalaşır, şəbəkə olur. Da, yəni bir-birini tanıyaraq daha yaxşı yerlərə gedib çıxa bilərsən, inkişaf elətdirə bilərsən özünü. Məsələn, Xalid Zeynalov deyə bilərəm fotoqraflardan elə. Stara İbrahimini deyə bilərəm, İbrahim Bəyli. Şərəf Nağıyeva, Emin Matters, sonra Zaur Mirzəyev, Eltran Məmmədov, Nurlan Babazadə, Çiçək deyilər. Elşən Baba Çiçək, Çiçəyin özü çox güclü fotoğrafı. Mələk Bayramlı, Tatı Sətin. Yes. Başqa Natavan Vahabovan demək olar. Əslində fikirləşsək, çox adamın adını çəkmək olar. Prosta ki bu çox adamın adını çəkə bilərik amma bir nöqtə elə olacaq ki dayanacaq və fikirləşəcək ki vəsio elə bu yəni bunlar sadəcə onlardan bir misaldır da ki fotoqraf çoxdur Azərbaycan hətta ya Instagramda yazsam fotoqraf sözü o qədər foto amma bunların 99% kommersiyal fotoqraflar elə insanlardır ki onlarla community arasında hansısa bağ var. Bax, yox, kommunikasiya. Kommunikasiya ola bilər və dediyim söhbətə inkişafa gedə bilər. Əlbəttə ki, toy çəkən insana baxıb necə inkişaf elətdirə bilərsən özünü. Alını çəkdiyim insanlar öz işində ixtisaslaşmış, müəyyən sərgilərdə olmuş və hələ bu işi davam elətdirən insanlardır ki, insanlar növbəti generation ona bu misallar boş-boş deyil də, mənim sevdiyim insanlar deyil. Hansısa bir məqsəd daşıyır ki, bizdən sonrakı nəsildə, bizim öz nəslimizdə tanış olsun. Düşünən mütləqdir, yəni bütün ölkələrdə belədir ki, bütün rəssamlar bir community üzvüdür və onların kollaborasiyaları olur, onların inisiyatları olur və bu bizim cəmiyyət üçün düşünürəm mütləqdir. Düz.